Salam, hörmətli izləyicilər. Bu mənzil Nərimanov rayonu Həsənoğlu küçəsində Heydər Əliyev mərkəzinin yaxınlığında inşa edilmiş 16 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Mənzil sənəd üzrə 3 otaq olmaqla əlverişli formada 4 otağa düzəlmişdir. Mənzilin ümumi sahəsi 130 kvadrat metrdir. Mənzil yüksək keyfiyyətli materiallarla təmir edilmişdir. Mətbəx mebeli bahalı profildən xüsusi klassik dizaynla yığılmışdır. Təmirliyi əladır. Döşəməsi parketdir. İsitmə sistemi kombidir. Bütün kommunal şəraiti var. Bina xüsusi mühafizə olunan geniş həyətə malikdir. Mənzilin satış qiyməti 280 min manatdır. 1 kvadrat metri 2150 manat edir.